Bugün biz Quba soyqırımı memorial kompleksinin açılışına toplaşmışıq. 1918-ci ilin mart-iyul aylarında erməni quldur dəstələri Azərbaycanın demək olar ki bütün ərazilərində dinç əhaliyə qarşı soyqırım törətmişlər. 5 ay ərzində 50 mindən çox soydaşımız erməni faşizminin qurbanı olmuşdur. Bakıda, Quba qəzasında, Şamaxıda, Qusarda, İrəvanda, Naxçıvanda, Zəngəzurda, Qarabağda, Lənkəranda, demək olar ki, bütün Azərbaycan torpaqlarında bizə qarşı soyqırım törədilmişdir. Bu memorial kompleksinin yaradılması hesab edirəm ki, tarixi hadisədir. Bildiyiniz kimi 2007-ci ildə burada qazıntı işləri aparılarkən kütləvi məzarlıq aşkarlanmışdır. Ondan sonra buraya alimlər ezam edilmişdir, ekspertlər ezam edilmişdir və böyük tədqiqat işləri aparılmışdır. Və tədqiqat işlərin aparılması nəticəsində aşkar edilmişdir ki, burada minlərlə soydaşımız erməni quldur dəstələri tərəfindən amansızlıqla, qəddarlıqla öldürülmüşdür. 2009-cu ilin sonunda mənim tərəfimdən Quba soyqırımı memorial kompleksinin yaradılmasına dair sərəncam imzalanmışdır və 2011-ci ildən işlər başlamışdır. Və bugün biz bu memorial kompleksinin açılışını qeyd edirik. Deyə bilərəm ki, Azərbaycanda ilk dəfə olaraq belə memorial kompleks yaradılır. Kompleksin tərtibatı çox təsirlidir. Memarlığı çox böyük rəmzi məna daşıyır. Bir sözlə, burada nümayiş etdirilən eksponatlar bizim tariximizi göstərir. Eyni zamanda memorial kompleksində yaradılmış ekspozisiya çox böyük məna daşıyır. Kompleksin girişində Quba qəzasının dinç vaxtları öz əksini tapır. Ailələr, vətəndaşlar dinç həyat sürürlər. Ondan sonra qanlı günlər əks olunur. Dinç əhaliyə qarşı törədilən vəhşilik əks olunur. Və nəticədə ekspozisiyanın sonunda hesab edirəm ki, çox düzgün tərtibat nəticəsində nikbinlik əhval-ruhiyyəsi ilə buradan insanlar ayrılır. Çünki Bakının erməni quldur dəstələrindən azad edilməsi elə bil ki, ekspozisiyanın son nöqtəsidir. Burada həlak olmuş insanlar müxtəlif dinlərin, müxtəlif millətlərin nümayəndələridirlər. Onların ermənilər üçün bir günahı var idi ki, onlar erməni millətindən deyildilər. 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti tərəfindən xüsusi tədqiqat komissiyası yaradılmışdır. Və komissiya işə başlamışdır, ancaq 20-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti sükut edəndən sonra bu komissiya təbii ki, öz işini dayandırmışdır və komissiyanın fəaliyyəti natamam olmuşdur. Eyni zamanda o vaxt əlbəttə ki, bu faciə, bu qırğın haqqında dünyaya məlumat çatdırmaq üçün bizim imkanlarımız çox məhdud idi. Memorial kompleksinin ekspozisiyasında Ulu Öndər Heydər Əliyevin 98-ci ildə imzaladığı sərəncam da öz əksini tapır. Azərbaycanlıların soyqırımı sərəncamı ki, orada göstərilir ki, Azərbaycan Xalq Cümhuriyyətinin qərarı ilə komissiya yaradılmışdır və komissiyanın görə bilmədiyi işləri artıq müstəqil Azərbaycan dövləti tamamlayır. Və ilk dəfə olaraq
1998-ci ildə bu soyqırıma hüquqi və siyasi qiymət verilmişdir. Sovet dövründə təbii ki, tarix tərif edildiyi üçün bu həqiqətlər bizdən gizlədilirdi və uzun illər Azərbaycan xalqının qanını axıdan quldurlar, onların da mənfur adları orada göstərilir, Şaumyan və onun kimiləri bizə qəhrəmanlar kimi təqdim edilirdi. Hesab edirəm ki, bu böyük faciədir, çünki uzun illər bizim xalqımıza qarşı amansızlıqla vəhşilik törədən ünsürlər Sovet tarixində qəhrəman kimi təqdim edilirdi, onların şərəfinə abidələr ucaldılırdı və yalnız müstəqillik dövründə biz həqiqi ədaləti bərpa etdik, gözəl şəhərimizi, Bakımızı o abidələrdən təmizlədik və bugün o yerlərdə gözəl parklar, o cümlədən sahil parkı yaradılmışdır. Yəni, tarix zəfər çaldı, ədalət zəfər çaldı. Biz bugün öz tariximizə qayıdırıq. Tarixin bütün məqamlarını bilirik, bilməliyik. Gənc nəsil də bilməlidir ki, bizim xalqımız keçmişdə hansı fəlakətlərlə üz-üzə qalmışdır. Və erməni faşizminə o vaxt düzgün qiymət verilmədiyi üçün sonra tarixin müxtəlif dövrlərində erməni faşizmi öz yırtıcı sifətini nümayiş etdirmişdir. İkinci Dünya Müharibəsi zamanında Hitlerin sərəncamında olan, ona qulluq edən erməni quldurları Ermənistanda qəhrəman kimi qəbul edilir, onların şərəfinə abidələr ucaldılır. Bu, onu göstərir ki, müasir Ermənistan dövlətinin ideologiyası da faşizm üzərində qurulmuşdur. Erməni faşizmi hesab edirəm ki, Azərbaycan alimləri tərəfindən daha geniş şəkildə tədqiq edilməlidir. Tarixi paralellər hesab edirəm ki, əsasında çox böyük əsərlər yaradılmalıdır. Mən şadam ki, son illərdə, o cümlədən mənim təşəbbüsümlə İrəvan xanlığı haqqında, bizim tarixi torpaqlarımız haqqında bizim alimlərimiz kifayət qədər dolğun və məzmunlu əsərlər yaratmışlar. Biz bu tarixi gənc nəsillərə də çatdırırıq. Məsəl üçün, İrəvanı Ermənistanın paytaxtı elan edilməsinin tarixi hesab edirəm ki, bir çoxları üçün bəlli deyildi. Biz bu məsələni qaldıranda, tarixi faktlar əsasında bu məsələyə diqqət yetirəndə artıq bunu həm Azərbaycanda hər kəs bilir, dünyada da bilirlər ki, İrəvanı Ermənistan dövlətinin paytaxtının elan edilməsi Azərbaycan Xalq Cümhuriyyəti tərəfindən verilmiş qərar əsasında olmuşdur. Ona görə hesab edirəm ki, tarixi həqiqətlər əks etdirən böyük elmi əsərlər yaradılmalıdır. Onların bir hissəsi artıq yaradılıbdır. Ancaq hesab edirəm ki, bu məsələyə daha da biz ciddi diqqət verməliyik. Ermənilərin bizim tarixi torpaqlarımıza köçürülməsi məsələləri hesab edirəm ki, Azərbaycan elmində kifayət qədər işıqlandırılmayıb. Biz hamımız yaxşı bilirik ki, Azərbaycanın ayrılmaz torpağı olan Dağlı Qarabağa ermənilər 19-cu əsrin birinci yarısında Şərqi Anadoludan və İrandan köçürülmüşdür. Onlar orada məskən salmışdır və ondan sonra dinç Azərbaycan əhalisinə qarşı öz təhribatlarını başlamışlar. Yəni, bu tarixi paralel, ondan sonra Bakı soyqırımı, Quba soyqırımı, İkinci Dünya Müharibəsində erməni faşizminin törətdiyi cinayətlər və keçən əsrin sonlarında növbəti dəfə erməni faşizminin təzahürləri geniş şəkildə Azərbaycan tarix elmində tədqiq edilməli və gözəl əsərlər yaradılmalıdır. Və dediyim kimi, erməni faşizmi özünü bir daha 80-ci illərin sonlarında, 90-cı illərin əvvəllərində göstərmişdir.
O tarixi də biz yaxşı xatırlayırıq, çünki Ulu Öndər Heydər Əliyev Sovet hakimiyyətinin rəhbərliyindən uzaqlaşdırılandan 2 həftə sonra erməni millətçiləri Dağlı Qarabağı Azərbaycandan ayırıb Ermənistana birləşməsi haqqında məsələ qaldırmışlar və o vaxtki Sovet rəhbərliyi ilk növbədə o vaxtki rəhbər Qarbaçov və onun ətrafında olan erməni millətçiləri Azərbaycan xalqına qarşı böyük cinayətlər törətmişlər və qanlı yanvar hadisələri bilavasitə Qarbaçovun əməlləridir. Ondan əvvəl törədilən cinayətlər və ondan sonra xalqımıza qarşı törədilən cinayətlər kifayət qədər artıq tarixdə öyrənilibdir.